Salam değerli izleyiciler. Müsahibimiz dünyaca məşhur PwC audit şirkətinin Azərbaycan nümayəndəliyinin departament rəhbəri Elnur Məmmədovdur. Salam Elnur müəllim, xoş gördük. Salam Sahil müəllim. Elnur müəllim, ümumiyyətlə müasir həyatımızı texnologiyasız təsəvvür etmək çətindir. Texnologiyalar hər birimizin artıq həyatına nüfuz edir. Və belə olduğu halda Azərbaycan iqtisadiyyatına nəzər salsaq, audit və mühasibatlıq xidmətləri sahəsində texnologiyaların rolu nədən ibarətdir? Biz PwC şirkəti olaraq bugünə qədər dayanıqlı və uğurlu olmamızın ən başlıca təkan verən amillərdən biri bizim əhatə dairəmizdir. Yəni networkingimiz. Sual yaranarsa nə üçün networking? Yəni bu bizə necə kömək olur? Necə təkan verir? Bilirsiniz, PwC şirkətinin dünyaca 157 ölkəsində fəaliyyət göstərir. Və əlbəttə ki, bu öz növbəsində bizə imkan verir ki, dünya üzrə 157 ölkənin sırasında həm iqtisadi baxımından, həm qlobal təcrübə baxımından öndə gedən ölkələrin strategiyalarından lazım olan hansısa bir aləti, hansısa bir təcrübəni Azərbaycan dövlətimiz üçün lazımi anda, lazımi vaxtında müəyyən bildiyimiz yerdə, yəni uyğun bildiyimiz yerdə tətbiq etməyimizə kömək olur. Yəni bir sözlə desək, networking bizə şərait yaradır ki, ehtiyac olan hər hansı bir qlobal təcrübəni Azərbaycanda tətbiq edək. Bəli, texnoloji tərəfdən baxsaq, gəlin qayıdaq 5 il öncəyə, pandemiyadan öncəsinə. Xatırlayırsınızsa, böyük bizneslər dünyaca strategiyasını növbəti 5 ilə qurduqda ən başlıca amil olaraq texnologiyanın inkişafını hədəf kimi götürürdü. Və əlbəttə ki, bunun da arxasınca nə? Deməli, effektivliyin artırılması və bu da ki, öz növbəsində dəqiqliyin daha da maksimum həddə çatdırılmasına gətirib çıxardırdı. Lakin biz insanlar bu prosesin hətta ortasında olsaq da belə, müəyyən qədər qəbullanmırdıq, anlamırdıq. Çünki bizi narahat edən ən əsas amillərdən biri də biz bilirdik ki, bu necəsə ştat ixtisarına gətirib çıxarda bilər. Digər tərəfdən isə pandemiya şəraiti ən düzgün vaxt oldu ki, biz insanlara texnologiyanı ən başlıca hədəf kimi götürməyimizdə yanılmamağımızı sübut etdi. Yəni ki, texnologiya demək olar ki, pandemiya şəraitində bizim öz qarşımıza qoyduğumuz biznes üzərində hər hansı bir hədəfə vaxtından əvvəl hətta çatmağına kömək oldu. Bəs insanların işsizlik qorxusu, buna necə aydınlıq gətirmək olar? Yəni, texnologiyaların inkişafı insanlarda belə bir rəy formalaşdırır ki, əgər texnologiyalar sürətlə inkişaf edərsə, insan əməyi arxa plana keçə bilər. Doğru sualdır, Sahil müəllim, çox sağ olun. Siz tarixi inkişaf boyunca əslində biz insanlar hər zaman yenilikdən çəkinmişik. Əlbəttə ki, hamımız bilirik ki, hər bir yenilik ilk öncə çətin başlayır, sonra isə müəyyən müddət getdikcə asanlaşmağa doğru gedir. Texnologiyada eyni zamanda tarixi inkişaf boyunca insanlar artıq texnologiya ilə barışıb, artıq texnologiyadan öncəsinə baxmağa başladılar. Qəbullanmaq biraz çətin olsa da, artıq insanlar texnologiyanı qəbul edib, növbəti addımlara fokus olmağa başladılar. Və əlbəttə ki, elə pandemiya dövründə də biz necə ki dedik ki, texnologiyanı hədəf kimi qoymağımız doğru addım oldu. Qarşımıza hansı məqsədi qoya bilərik doğru addım kimi? Bu da öz növbəsində bizə imkan verdi ki, düşüncə tərzimizi müəyyən qədər dəyişək. Texnologiya bəli var bugünkü gündə. Biz artıq bununla barışmışıq. Hədəf kimi qarşımıza qoymuşuqsa, eyni zamanda bunun gələcəkdə gedəcək yol xəritəsini belə çəkməyimizdə hazır olmalıyıq və bu da öz növbəsində bizim kimi ekspertlərə imkan yaradır ki, artıq bu yol xəritəsində müəyyən ekspert qismində çıxış edək. Yəni bu da sizin sualınıza qayıtsaq ki, ştat ixtisarı qorxusunu necə biz qəbul edirik, yəni necə bunu anlayırıq? Yox, tamamilə əksinə mən deyərdim. Daha da qabağa növbəti 3-4 ilə, 5 ilə texnologiyanın özümüzün ayrılmaz hissəsi qəbul edərək, onun gedəcək yol xəritəsini çəkməkdə düşüncə tərzimizi fokuslandırsaq, artıq başa düşərik ki, bəli, biz insanlara hər zaman texnologiyadan öndə olmamız lazımdır və bu da əlbəttə ki, iş ixtisarına
olmamasına gətirib çıxardır. Belə deyək ki, insanlar daha çox texnologiyaların necə istifadə edilməsi istiqamətində öz biliklərini, bacarıqlarını müasirləşdirməlidir və təkmilləşdirməlidir. Belə olduğu halda artıq həmən texnologiyaların da idarə olunmasında insan əməyə qaçılmalıdır. Tamamilə doğru, düz vurğuladınız. Bəs Azərbaycana nəzər salsaq, necə qiymətləndirmək olar? Biz bu sahədə hansı pillədəyik? Əlbəttə ki, mən bir patriot olaraq dövlətimi və millətimi sevdiyim üçün çox qürur hissiylə deyə bilərəm ki, hal-hazırda iqtisadiyyatımızdaki sürətli artım artıq öz imzasını dünyaca irəlidə gedən ölkələr sırasında atmışdır. Buna təkan verən əsas amillərdən də biri Cənab Prezidentimizin fərmanı ilə yaradılmış Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi bir növ öz dəstəyini verdi. Bir növ onu daha da irəli tələməyə imkan yaratdı. Yəni, texnologiyanın artımını irəli tələməyə imkan yaratdı iqtisadiyyatımızda və bu da öz növbəsində Azərbaycanımızın necə də ingilislər demişkən up to date, necə də bugünkü günə hazırlıqlı, yəni texnoloji baxımından, iqtisadi baxımından, bunun da iqtisadiyyata təsiri baxımından hazırlıqlı olduğunu sübut etdi. Və bu da öz növbəsində əlbəttə ki, Azərbaycanı ilkin ölkələr sırasına atdı. Əlbəttə ki, misal kimi götürmək olar elə vergi, bugünkü mövzumuz vergi və mühasibatlı xidmətlər bazarında vergi xidməti. Vergi sistemi dedikdə artıq nə başa düşülür? Elektron audit, elektron hesablaşma, elektron qaymə, hansı ki invoice biz deyirik marketdə, elektron kassa aparatı və əlbəttə ki, bu da öz növbəsində bir növ bir sübutdur ki, əgər biz dünyaca bir neçə misal üçün Avropa ölkələrini götürsək, onlarda hələ bu sistemin işləmə prinsipi pilot layihədədir. Lakin Azərbaycanda artıq bu bizdə işlək vəziyyətdədir. Yəni bu da öz növbəsində əlbəttə ki, nəyə kömək olur? Şəffaflığın artırılması, effektivliyin artırılması və dəqiqlik. Digər tərəfdən baxsa, vergi ödəyicilərini götürsək, vergi ödəyiciləri artıq vaxt ixtisarı əldə ediblər. Digər tərəfdən isə, tək vergi yox, gəli mühasibatlığı götürək. Mühasibatlıq artıq demək olar ki, onlayn üzərinə aparılır. Yəni, əvvəllər biz vaxt itirib, müəyyən hesablaşma, müxabirləşmələr sənəd şəklində aparırdıqsa və onu hansısa bir dataya, qüstar üsurla desək, əllə yığırdıqsa, artıq bugünkü gündə müəyyən robotlar vasitəsilə biz bunu avtomatlaşdırmışıq. Və bu da əlbəttə ki, öz növbəsində istər vergi, istər mühasibatlıq, istər digər dövlət orqanları ilə məlumat bazalarının mübadiləsində daha effektiv və şəffaflığa yol açır. Bir sözlə, Azərbaycan həqiqətən də sürətlə inkişaf edir. Və bu bizim, hətta misal kimi biz öz PwC şirkəti olaraq, öz daxili işləmə prinsipimizi, yəni müştərilərlə münasibətimizi götürsək, artıq reallıqda qəbul etmək olur ki, texnologiya bizim artıq həyatımızdadır. Və Azərbaycan da iqtisadi baxımından, yəni biz nəinki PwC, əlbəttə dövlət olaraq bir çox ölkələrdən irəlidəyik. Yəni, buna misal kimi deyə bilərəm ki, elə pandemiya şəraitində biz PwC şirkəti olaraq müəyyən bir vaxt, hətta ondan qabaq 2019-cu il idi ki, biz risklərdən qorunan bir onlayn platforma qurduq ki, bu platforma üzərindən artıq biz bütün müştərilərlə münasibətimizi, yəni məlumat mübadiləmizi, eyni zamanda mühasibatlıq, vergi və digər qanunvericiliyi ilə bağlı olan hesablaşmaları bu platforma üzərindən aparaq. Və əlbəttə ki, öz növbəsində həm risk baxımından, həm effektiv baxımından, həm də pilot layihə kimi baxmağa başlamışdıq. Komanda olaraq da, hətta mən özüm olaraq da bu prosesin ortasında olsam da qayıdıram əvvəlki bildirdiyim kimi insanların qəbullanmamağı. Özüm də hətta qəbullanmırdım müəyyən qədər. Çünki axırını görə bilmirdik. Bilirdik ki, bəli, bu ştat ixtisarına gətirib çıxardır. Bilirdik ki, bəli, biz bundan qəbullanmışıq. Bundan sonra nəsə edə biləcəyik. Amma bilmirdik konkret olaraq nə və necə oldu. Pandemiya dövrü başladı, onlayn platformanı mən və mənim komandam da eyni növbədə pilot layihəsini çalışmağa başlatdıq və
pilot layihə başladıqda artıq gördük ki, bizim nə qədər vaxtımız azaldı. Əlbəttə ki, bu vaxt azlığı da, yəni vaxtımızın çox olmağı, ora istifadə etdiyimiz vaxt azlığı, müəyyən qədər artıq bizə imkanlar verdi ki, biz dediyim kimi texnologiyanın qarşısındakı, yəni texnoloji yolların hara getdiyi o xəritəni çəkək. Və bu da öz növbəsində gətirib çıxartdı ki, müəyyən robotlaşmalar qurduq, müəyyən robotlar qurduq. Yəqin ki, indi bu dəqiqə marketdə demək olar ki, aktual bir alətlərdən biridir. Alteryx, UiPath, Engagement Center, hansı ki PwC-nin öz platforması, müştərilərimiz tanıyır. Bunlardan istifadə edərək müəyyən robotları qurduq və robotlar da öz növbəsində bizə imkan verdi ki, biz artıq daha da irəli baxaq. Yəni nə? Misal üçün, onlayn platforma işlədi. Hesab edin ki, bugünkü gündə robotlar artıq bizim vaxtımızı azaltdı və biz artıq müəyyən inteqrasiyalara, yəni nə, əvvəllər müəyyən bir fiziki olaraq məlumatların mübadiləsində hətta insan əməyi belə ehtiyac olursa, sırf biz buna end-to-end proses deyirik, onlayn platform üzərindən, artıq inteqrasiyalar vasitəsilə onları belə artıq azaltmışıq. Buna misal kimi banklarla mübadilə, məsələn, banklardan əlbəttə ki, müştərilərin gündəlik və aylıq, rüblük, illik bank məlumatlarını müəyyən sənəd şəklində götürüb, onu mühasibatlıq sisteminə işləmək lazım gəlirdi. Amma indi bu artıq onlayn inteqrasiya, onlayn platforma və inteqrasiya üzərindən baş verir. Xülasə, bir sözlə desək, zaman, pandemiya zamanı bizim öz misalımızı götürərsək PwC üzərinə, bizim özümüzün düşüncə tərzimizi dəyişməyə imkan yaratdı. Siz məni qaytardınız 2 il öncə, yansı ki, pandemiya dövründə biz uşaqlar da bu, yəni biz komanda olaraq da bu kimi suallar yaranırdı fikrimizdə ki, gələcək növbəti 5 il, 6 ilə marketdə konsalting şirkətlərinə gözləyir. Mən deyərdim əksinə, çünki bu barədə çox düşünmüşəm. Şəxsən, komanda olaraq da, qlobal təcrübə olaraq da. Nə üçün əksinə? Hesab edin ki, bilirsiniz, ümumiyyətlə qlobal ümumi dünyanı götürsək və dünyada texnologiyanın inkişafını götürsək, texnologiyalar müəyyən tənzimləmələr üzərinə qurulur. O tənzimləmələr nədir? Həmin ölkənin qanunvericiliyi, həmin ölkənin daxili sistemində, prosesində, yəni inteqrasiyalar, müəyyən digər yəni qurumlarla qurulmuş inteqrasiyalar üzərində dəyişikliklər və bu kimi faktorlar üzərinə tənzimləmələr qurulur. Azərbaycanda isə hesab edin ki, bugünkü gündə hər şey gözəldir, vergi baxımından, mühasibatlıq baxımından və yaxud əmək münasibətləri baxımından bütün platformalar normal qaydasında çalışır və hesab edin ki, artıq səmərəli 100%-dir, effektivliyi öz yerindədir, dəqiqlik də öz qaydasındadır. Lakin bu qəbul olunandır ki, müəyyən bir müddətdən sonra, yəni mütəmadi olaraq, gərəkli olduğu üçün hər bir dövlət üzərinə, yəni Azərbaycan da onun daxilində qanunvericiliklərinə dəyişikliklər olur. Bu, yəni dövlətin iqtisadi, yəni gələcək strateji qollarından gələn o addımlar üzərinə məcburi şəkildə olunur. Və əlbəttə ki, iqtisadiyyatın yaxşılaşdırılması üçün. Bu, əgər baş verirsə, sözsüz ki, texnologiyaların tənzimləmələri də getdikcə mürəkkəbləşir. Yəni, əgər bu mürəkkəbləşirsə, deməli, sözsüz ki, bizə orada ekspertlər lazımdır ki, həmin o tənzimləmələri vaxtında doğru düzgün müəyyən etsin ki, texnologiyada qanunvericiliyə uyğun olaraq çalışsın. Yəni, gündəli həyatımızda risklərimizi minimum indirək. Ona görə də hətta biz daim müzakirələr etdikdə ki, yaxşı növbəti addımlar nədir? Bilirsiniz, yəqin ki, böyük bizneslərdə olduğu kimi bizim də strategiyamız var. Hətta biz onun adını Technology and People deyə qoymuşuq, yəni texnologiya və insanlar. Bu nə üçündür? Çünki biz hesab edirik ki, texnologiya nə qədər irəli getməlidirsə, biz ondan daim öndə olmalıyıq. Və bu da bizə imkan verir ki, ekspert qismində artıq hazır olaq ki, dünyada, yəni Azərbaycanda hətta marketdə, Azərbaycan yerli marketimizdə nə baş verirsə, nə yenilik olursa iqtisadiyyatımızda, biz artıq ona ekspert qismində hazır olaq. Ümumiyyətlə, növbəti 3 ili götürsək, şirkətiniz hansı yeniliklər
etməyə planlaşdırır. Yəni, müasir texnologiyaların təsiri, müasir texnologiyalarla işləmək, tətbiq etmək, müasirləşdirmək, daha da yeniləşdirmək və növbəti hədəfləriniz nədən ibarətdir? Əlbəttə ki, ilk öncə bizim hədəfimiz Azərbaycan dövlətinin statusunu qorumaq və onu irəli aparmaqdır. Çünki biz baxmayaraq ki, beynəlxalq təcrübə, beynəlxalq əhatə dairəmizin bir hissəsiyik, yəni networkingimizin və PwC şirkəti olaraq həmin brendin altında formalaşırıq. Amma eyni zamanda bizim də yerli öhdəliklərimiz var ki, Azərbaycan dövlətimizi, yəni həm patriot, həm Azərbaycanlı olaraq, həm də biznes sahəsinin tərəfindən iqtisadiyyatımızı öndə aparaq. Əlbəttə ki, buna əgər toxunarsaq biz, PwC şirkəti kimi iqtisadiyyatımızda rəqəmsallaşdırmanın sürətlə getdiyi dövrdə təkrarlamaq olmasın, ekspert qismində daim öndə olaq. Və bu da bizim strategiyamızda imkan yaradır ki, ilk öncə çatacağımız məqsədimiz Azərbaycan dövlətinin statusu və onun iqtisadiyyatının önə çəkməkdirsə, onun üçün də hər bir gedəcək addıma hazır olmağımız və tək PwC kimi yox, həm də Azərbaycanlı olaraq. Növbəti üç ilə, məsələn, vergini götürsək, artıq bildiyimiz kimi mərkəzləşdirilmiş bir platforma üzərində verginin bir neçə vergi idarəsinin bir neçə planları var ki, bir neçə qurumlarla məlumat mübadiləsini bir platforma üzərinə qursun. Bu növbəti 3 il üçündür. Və bu platforma artıq imkan yaradacaq ki, vergi sistemi sürətlə təkmilləşsin və artıq gələcəkdə vergi hesabatları və bu kimi digər qurumların hesabatlarını vergi ödəyicilərinin əvəzinə özləri artıq ilkin versiyada hazırlasın. Sözsüz ki, bu da bizim strategiyamızda mütləq şəkildə ən başlıca hədəf olmalıdır ki, yaxşı, biz PwC olaraq burada ekspert qismində necə çıxış edək? Əgər bu platforma olacaqsa və vergi ödəyicilərinin artıq əvəzinə vergi, onların mühasibatlığını, vergi hesabatlarını hazırlayacaqsa, biz burada yoxlayıcı ekspert qismində və yaxud məsləhət verici ekspert qismində çıxış etməliyik. Və bu da öz növbəsində qaydırıq birinci suala, nə üçün networking? Bizim o networkingimiz, yəni əhatə dairəmiz imkan verəcək ki, biz lazımi qlobal təcrübəni, lazımi alətlərdən istifadə etmə imkanı və eyni zamanda ekspertlər əgər ehtiyac olarsa Azərbaycana çağırıb bu inteqrasiyada əsas rol kimi ekspert qismində çıxış etməyimizə kömək olacaq. Əsas strategiyamız iqtisadiyyatımızdakı gedən sürətli artımı daima hazır olmaqdır. Təşəkkür edirəm Elnur müəllim, maraqlı açıqlamalar verdiniz. Sizə növbəti işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun Sayın müəllim. Sağ olun. Bir daha xatırladıram ki, müsahibimiz dünyaca məşhur PwC Audit şirkətinin Azərbaycan nümayəndəliyinin departament rəhbəri Elnur Məmmədov idi. Salamat qalın.